biz bu böyük başların, iri başların məhkəməsindən böyük nəticələr gözləyirik. Söhbət təbii ki, Araiklərdən gedir, Vardanyanlardan gedir, Bakus Akyanlardan gedir və s. kimlər ki, bu son vaxtlar həbs olunublar. Yeri gəlmiş onların da həbs videolarını demək, efir rejissorun versin, tamaşaçılarımızın bir yaddaşı yenidən demək, təzələnsin. Amma bu həm də biraz təhlükəli bir oyundur. Çünki onların deyəcəyi çox şey birbaşa Rusiya ilə bağlı olacaq, ifşa olacaq. Əgər o ifşa olacaqsa, bu bizim Rusiya ilə münasibətlərimizə çox ciddi şəkildə təsir göstərəcək. Sizcə bu məhkəmə, bu mənim üçün kifayət qədər önəmli bir sualdır. Bu məhkəmə sanksiyalaşmış mı olacaq, açıq mı olacaq? Çünki Xaçaturyanın məhkəməsi yasaqsız, heç bir problemsiz, açıq şəkildə keçirilir. Nə deyirsə, ağlayırsa, deyir, bunu hamısını bütün dünyaya yayılır. Amma indi adını çəkdiyim o iri başlarla bağlı olan məhkəmədə deyiləcək sözlər və Rusiya-Azərbaycan münasibətlərinə ciddi təsir göstərə bilər. Bilirsiniz, mən bir söz deyim. Yəni, mən fitrən, fikirən, sosial, mən hökumətə, ən çox tənqid adamlarda bir mənəm, sosial mediada. Amma reallıq da var ki, İlham Əliyev, prezidentimiz, mən onun komandasını demirəm, sırf prezidentin özündən danışıram. Onun komandasından danışmıram. Prezidentin özü Xan kəndindəki o bayraq sancılarında o böyük bir mesaj idi Rusiya. Bəli. Rusiya böyük mesaj idi. Yəni ki, Rusiya yox, Fransiya, Amerikaya. Bizim Xan kəndi o cür bayraq sancılması və o cür gerbimizin vurması, tezilə oranın inkişaf etdirilməsi, bu dünyanın necə deyilir, gözlənilməyən bir dünyanın gözləmədiyi bir addım idi. Bizim prezident qətiyyətlə, İlham Əliyev qətiyyətlə Xan kəndinə getdi. Dünyanın təzyiqinə baxmayaraq bayrağı qaldırdı və mən inanıram ki, onun özü də çox maraqlıdır ki, bu işdə bunlar nə danışacaqlar? Kimlər üzə çıxacaq? Çünki prezidentin indiki komandası hamısı özünün demək olar ki, əksəriyyətin hamısını demirəm, müəyyən bir hissəsinin özü şəxsən bilir və onları sınayıb. Onların çoxunu sınanmışdı, bəzilərini sınayıbdı və sınaqdan keçmiş insanlardır. Amma yenə də Vardanyanlar açılandan sonra Vardanyandı, Araya Kartunyandı, bunların müharibə dövründə Azərbaycanda olmuş hansı generallarla, hansı məmurlarla, bilirsiniz də biz sərhəd yaşamışıq da, bizim işğalda olan torpaqlarımızdan Tərtər, Ağdam, Füzuli, bunlarla biz sərhəd olub da. Onlarla, oradakı bu ermənilərlə bu münasibət məsələsini orada Vardanyansıb qoyacaq, orta Araya Kartunyan qoyacaq, yəni onlar nə ediblər, nətər ediblər. Bu Tərtər hadisəsinin əsl siması ortaya çıxacaq. Tərtər hadisəsinin əsl siması. Çünki Tərtər hadisəsi Erməniyə xidmət edənlərin güya əməliyyatıdır. Amma Tərtər hadisəsində analizlər göstərdi ki, çoxunun günahı yoxdur. Və onlar da böyük bir məbləğdə onlara təzminat ödəniləcək. Dövlət onları tutan və onlara əzab verən güclər, müdafiə nazirində olan güclər və bugün ortaqda gəzən bloggerlər, güclər, siyasilər, onlar başa düşdülər ki, prezident bu məsələdə ciddidir. Və prezident sadəcə olaraq bir müddət gözləyir. Vardanın açıqlamasını gözləyir, Arayıqın açılmasını gözləyirlər. Onun əlində gəlif haqqı qoyulan qoyulur ki, onlar deyəcəklər ki, biz filan generalla, filan kapitanla, filan mayorla, filan polkovniklə bu işi görürdük. Ondan sonra Tərtər hadisəsinin əsas siması üzə çıxacaq, xanım. O Tərtər hadisəsində əzab görülən, zülüm verilənlər heç biri, demək ki, 90%-nin günahı yoxdur. 90%-nin günahı yoxdur. Sadəcə onlar böyük başların özlərini xilas etmək üçün qurban verdikləri bir şəxs idi. Yəni, bizi sensasiyon günlər gözləyir. Bəli, mən hesab edirəm ki, Arayıq Artunyanın açıqlamasında var. Bizə Arayıq Artunyanın açıqlamasında, xanım, açıq deyəsə, bizə Xocalıdakı baş verənləri bizi maraqlandırmır. Bizi maraqlandıran 30 il ərzində bizim torpaqlarımız işğalda ola-ola, bunlar necə sərbəst şəkildə sərhədlərimizə yaxınlaşırdılar, hansı formada bizim sərhədlərimizi keçib kəşfiyyat əməliyyatları aparırdılar, hansı formada keçib nələr edirlər. Hətta bəzi sosial mediada oxuyuram, mən bunu dəqiqinə deyənmərəm, amma bəzi sosial mediada oxuyuram, bəzi profillər yazırlar ki, hətta ermənilər o vaxtdır, müharibədən əvvəl, qat-qat əvvəl keçirmişlər Azərbaycan ərazisinə, Bərdədə gəzilmişlər, Tərtədə gəzilmişlər. Bunu mən təsdiqləyə bilmərəm, tam əmin deyə bilmərəm. Amma oxuduğum sosial mediada rast gəldiyim şəhərlərdə və kommentlərdə gördüm. Çünki bu prosesi izləyən adamlar kimi hər şeyi yadda saxlamağa çalışdı. Bunu mən əmin ola bilmərəm. Amma real fakt var ki, bunu Arayıq özü və Arayıq özü Artunyan, Balka Sakyan, hansı ki orada hakimiyyətdə olar, özləri açıq qoyacaq olardı. Və bugünə qədər ermənilərlə 30 il ərzində hansı güclər əməkdaş, bəlkə heç olmayıbdır. Bəlkə də var, biz onu dəqiq deyə bilmərik. Biz istəyirdik ki, olmasın. Azərbaycan ordusunda, Azərbaycan hakimiyyətindən təmsil olunan, Azərbaycan dövlət qurumlarında çalışan insanlar belə olmasın. Biz istəmərik ki, dövlətimizin sizinə belə xainlər çıxsın, açıq deyək. Biz çox şükür eləyək ki, Tərtər hadisələri də
aşkarlandı ve məlum oldu ki, əsgərlərin heç bir günahı yoxdur. Zülüm görən onlar xain gelmişler. Onları zərbə atda qoyan güclər də xaindir. Biri var 10 nəfər düşmən ola, biri var 1 nəfər, 2 nəfər ola. O 2 nəfər üzə çıxar. Yəni mən hesab edirəm ki, Vardanyanın da Vardanyanın da və digərlərin açıqlamasında bunlar üzə çıxacaqlar. Zərbə, amma siz Balasanyan adını çəkdiniz. Sizin hələ də ümidiniz varmı ki, Balasanyan Azərbaycana gətiriləcək? Çünki bu boyda böyük serial həbslər olanda Balasanyanın kənarda qalması bizim də marağımıza səbəb oldu. Elə Samvel Babayanın da qalması bizim marağımıza səbəb oldu. Mən sizə bir söz deyirəm, sizə xanım, buna cəmaət şahid olsun. Bu sözü mən deyirəm. Baxın, Balasanyanla Samvel Babayan və digərlər ki, xilas olublar Qarabağdan. Ermənistan, onlar bir müddətdən sonra təsadüf nəticəsində hansı qəzada öləcəklər və öldürüləcəklər. Yəni Ermənistan hökuməti və Rusiya, Rusiya kəşfiyyatı və Fransa kəşfiyyatı və Amerika kəşfiyyatı hansı ki Balasanyana 92-ci ildə böyük dəstək verir, silah verirdilər. Rusiya dəstək verirdi, Amerika hansı güclər ki ona dəstək verirdilər. Onlar adlarının çəkilməməsi üçün Balasanyanı neytrallaşdırıb sıradan çıxardacaqlar. Balasanyan təhlükəli fiqurdur mu sizcə? Bir sir dağarcığı sayılır həm də. Balasanyanın bildiyi hansı ki sirlər vardı ki, Qarabağ, o Rusiyanın o hansı yardımları gəlirdi. Balasanyan nəzarət edirdi də. Fransadan hansı silahlar gəlirdi, hansı yardımlar gəldi, 366-cı hansı alayın pokun, hansı komandalar iştirak edirdi, harada hansı öldürülübdü. Məsələn, Balasyananın bir ifadə, etirafı var ki, apardı Xocalıda qızları yığdı maşında alındı, apardı dağdan turladı yerə. Qız özü turlub ki, mən bu qızlar ölsün, mən bunları belə, mən onları sonra qaytaracaqsa mal lazım deyil. Hətta gizlətdiyi əsirlər olub ki, onları basdırdı. Məsələn, bugün Qarabağda yüzlərlə, minlərlə Azərbaycanlının naməlum meyit qəbirləri var. Balasyanan bunları bilir. Harda nə olubdu, Xocalıda bunlar bilir. Fransanın hansı kim idi. Balasanyan, mən inanmıram ki, Paşinyan özü Balasyananı belə sağ bıraxır. Çünki Paşinyan Balasyananı sevmir, Balasyanan da Paşinyanı sevmir. Və Balasanyan Paşinyana qarşı bir cəhbə açsa, bunları açıb ortaya qoysa, və Sərkisyan sevmir, Köçaryan sevmir, Paşinyan özü maraqlıdır. Mən əsasən onun ölümündə, Balasyananın ölümündə, Samvel Babayanın ölümündə Sərkisyanın, Köçaryanın birbaşa barmağı olacaq. Çünki onlar sağ qalması Köçaryanın Sərkisyana sərf eləmir. Çünki əgər o Balasanyan danışsa, Köçaryanla Sərkisyan beynəlxalq cinayət məcəllətinə cəlb olacaq, tribunala cəlb olunacaq. Çünki birbaşa əmir Sərkisyanla Köçaryandan gəlib. Və Balasanyanın danışması Köçaryanın, Sərkisyanın həyatın, məhv, ömürlə, kariyerlə, həyatlarının sonudur.